Salam, əziz elektroavtomatika sayfasının izleyicileri. Bu sayfanın izleyicileri ister YouTube'da, ister WhatsApp, ister Telegram, ister Facebook, TikTok, Instagram izleyicileridir. Yani bunların herkesi ben salamlıyorum bu izleyicilerin. Ümid edirəm ki, sayfamızda izah olunan mövzular herkes için maraqlıdır. Herkes nəsə öyrənə bilir oradan. Mən yeni bir addıma əl atmışam. İngilis dilində olan bir kitabı götürüb, onu həm İngilis dilindən Azərbaycana çevirib, həm də tərcüməsi ilə bərabər izah edəcəm. Düşünürəm ki, bu həm İngilis dilini inkişaf etdirmək üçün, inkişaf etdirən insanlar üçün maraqlı olacaq, həm də ki, bu mövzunu İngilis dilində daha qavramağı, həm də Azərbaycan dilində qavramağı öyrənə bilərlər. Deyə bilərsiniz ki, gördüyünüz kitab Automobile Electrical and Electronic Systems. Niyə məhz bu kitabı seçmişəm? Çünki digər kitablardan fərqli olaraq bu kitab sırf praktik özlərində qurulub başdan ayağa, nəzərinə bərabər olaraq. Baxmayaraq bu kitab avtomobillə bağlıdır, amma 90% bu ümumi elektrik mühəndisliyi və elektronika sahəsini əhatə edir. Gəlin başlayaq. Automobil, Electrical və End işarəsidir. End Electronic System. Avtomobil, elektrik və elektronika sistemləri cəmdədir. Essential Theory and Practice. Vacib nəzəriyyə və praktika. Kitabdakı gördüyünüz by Tony Tranter müəllifin adıdır. Çox sağ olsun, belə bir kitab yaradıb. Keçək mövzulara. Birinci mövzudan başlayıb. Mən mövzu gedəcəm. Alimi qarışdırmamaq üçün. Qısa-qısa olsun deyən həm də. Baxın. Bu chapter 1, yəni fəsil 1. Electrical and Electronic Essentials. Elektrik və elektronikanın, belə deyək də, əsasları da gedir bu. Deməli, contents, giriş deməkdir. Introduction, daha doğrusu contents mövzudur. Introduction, giriş deməkdir. The Atom, bu fəslə aid olan mövzulardır. Yəni, bunlar bu fəslə bu mövzulara aiddir. Bu başlıqlara aiddir. Mövzunun birincisi introduction giriş olacaq. Giriş haqqında da məlumat edəcək. The atom, electrons and protons. Atom, elektron və protonlar. Free electrons, sərbəst elektronlar. Conduction, bu keçirici də gedir bu. Naqil də deyirlər ingiliscə buna. Electron flow, elektron axını. Current, cəryan deməkdir. Current, cəryan deməkdir. The complete circuit, yəni hamısı elektrotexnikada məlum olan complete. Qapalı dövrə, tamamlanmış dövrə, fundamental quantities. Deməli, fundamental kəmiyyətlər, Ohm's law, Ohm qanunu, series and parallel circuit. Deməli, ardıcıl və paralel dövrələr, series connection, ardıcıl əlaqə. Arzı birləşmə nə deyirlər? Parallel connection, paralel əlaqə. Energy and power. Enerji və güc. Wiring volt drop. Naqildə gərginlik düşküsü, volt düşküsü. Drop düşkü deməkdir. Wiring naqil deməkdir, kabel deməkdir. Ammeters and voltmeters. Ampermeter və voltmeter deməkdir. Elektromagnets. Elektromagnetlər. Elektromagnetik. Relay and solenoids. Deməli, elektromagnit relaylar və solenoid. Solenoiddəki Azərbaycanlıdan bir klapanlar gedir. Magnetic field strength. Deməli, magnet sahəsinin gücü. Bu, həm də ki, magnet induksiyası deməkdir. Belə deyə başlaşılır. Motor and generators. Mühərriklər və generatorlar. The generator rule. Generator qaydası. Bu, sağ qaydası deməkdir. The motor rule. Mühərrik qaydası, bu sol əl qaydası deməkdir. Resistance, müqavimət, resistance, həm də resistor sözünün
resistor sözü kimi de gelə bilər bu. Temperature coefficients of resistance. Coefficient of resistance. Müqavimətin temperatur əmsalı. Əgər belə deyək, ola bilər mənim ingilis dilində aksentim normal deyil, onu özürlü sayasız, amma bacardığım qədər səsləndirirəm. Kapasitans tutum deməkdir. Induktor, induktivlik. CR, bu RC dövrələr deyildi ya, odur. Həmin CR'dır, tutum müqavimət. CR, charge and discharge. Yəni, RC boşalma və daha doğrusu dolma və boşalma. PN, danışım, diet. PN deyildi. Danışın kesit de gidiyor ama PN kesit diyordu demeler. Yaxşı. Transistor, the transistor, transistor demeydi. The field effect, transistor, FET de deyir. Saha transistoru, saha təsirli transistor. Power, MOS, devices, cihazlar demeydi. Güc, MOSFET transistorla var ama o həmin de MOSFET cihazları. Smart power, ağıllı güc. Belə gedər. Enerji. Ağlı güc gedəcək burada. Smart. Zener. Diet. Deməli, smart power. Zener. Diet. Zener diyordu. Buna stabilitron deyirik biz. Thyristor. Thyristor. Thyristor deməkdir. Analog and digital signals. Deməli, analog və rəqəmsal siqnallar, sensors and actuating devices, sensor və icra cihazları, actuating, hərəkətli cihazlar gedir bunlar. Actuating, actuator da sözü deyərlər, deməyələr buna, amma Azərbaycan dilində intiqallar mövzusunda bu icra edici gedir, yəni icra edici cihazlar, icra cihazları, icra orqanları, cihazları. Further reading, bu çox oxumaq deməkdir. Keçdik. Further reading, üzrəsən, further dedim. Further reading, oxumaq, çox oxumaq. Nəsə, əlavə oxumaq da mənasında gəlir. 1. Introduction, giriş. Girişdə nə deyir? If the reader is well experienced, deməli deyir ki, əgər oxucu well, yəni yaxşı təcrübəlidirsə, yəni in electrical matters, elektrik mövzularında, elektrik mövzularında, söhbətlərində, dərslərində, elmində, matters mövzularında, əgər deyir, təcrübəlidirsə, is well, yəni yaxşı təcrübəlidirsə, he may skip this chapter, yəni ki, o həmin bu fəsildən chapter faldır, bu fəsildən kesəcəkdir, skip, yəni bu fəsli kesici atlayacaq da heç oxumayacaqdı. O, but if he has never followed a course of instruction. Deyir ki, əgər o, yəni ki, bu dərsin mövzularına, yəni ki, course instruction, belə deyək də, kursun mövzusunu, əgər kursun mövzularına heç vaxt izləməyibsə, followed. Has never, heç vaxt izləmirsə, or his knowledge is rusty və ya onun bilikləri paslanıbsa, rusty, yaddan çıxıbsa, then time spent is reading, yəni oxumağa sərf etdiyi zaman will be an investment. Yəni, yatırım olacaq. Yəni, gələcəkdə bunu oxu, daha yaxşı olar ki, əgər deyir, oxumsa problem yoxdur, oxumuyursa deyir. Bilik paslanıbsa, yəni buna sərf etdiyi zaman, yəni bu kitaba sərf etdiyi zaman onun gələcəkdəki belə deyək də investisiyasıdır. İnvestisiyasıdır, yəni ki, yatırımıdır. Bu one. İndi two. To read manufacturer's manuals. Yəni to read burada manufacturer's manuals. Burada artıq for sözü kimi gəlir deyə buna. Yəni, əgər istehsalçının manualını oxumaq üçün read manufacturer's manuals. It is essential to have a clear understanding not only electrical principles. Burada deyir ki,
Oxumaq üçün bu istehsalçının mənalını clear, diqqətini aydın, belə deyək, aydın başa düşmək lazımdır. Aydın başa düşmək lazımdır. Not only electrical principles, yəni tək elektrik prinsiplərini deyil də, but also, ingilisində bu ifadə də eyni zamanda deməkdir. But also of the correct use of terminology. Deməli, yəni ki, eyni zamanda həm də ki, bu correct use, düzgün istifadə, terminologiyadan düzgün istifadə etməyi başa düşməlidir. Yəni, tək elektrik prinsiplərini bilmək orada başa düşmək vacib deyil. Həm də ki, terminologiyanı bilmək lazımdır. Yəni, nəzəriyyəni bilmək lazımdır. This is the reader's mental toolbox. Yəni, bu, oxucunun reader's mental əqli, belə deyə də, düşüncəsinin toolboxudur. Yəni, alət qutusudur. Bu, this is, deyir ki, oxucunun, yəni teoriyadan danışır, nəzəriyyə oxucunun, belə deyək, əqlinin instrumentidir, belə deyək, alət qutusudur. Is in every way as important as his practical toolkit. Yəni ki, onun, belə deyək, praktik alətləri qədər vacibdir. Yəni bu, belə deyək, terminologiyanı bilmək, necə ki, sənin nə qədər alətin varsa belə başa düşərək, hər cəhətdən deyir every way. Hər cəhətdən vacibdir praktiki alətlərin qədər bu terminologiyanı bilmək. Sənin onu da bilmək vacibdir. Gəl keçək birinci mövzunu, sonra növbəti dərsdə ikinci mövzunu izah edəcəm. Bu qədər, sağ olun.